Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Bakıda mənzildən meyit tapılıb. Fövqəladə Hallar Nazirliyindən lent aza verilən məlumata əsasən, paytaxtın Sabunçu rayonunda bir nəfər mənzildə bağlı qapı arxasında köməksiz vəziyyətdə qalıb. Hadisə yerinə cəlb olunan FHŞ-nin xüsusi riskli xilasetmə xidmətinin müvafiq xilasetmə qüvvələri mənzilin giriş qapısını açıb və orada aşkarlanan 90 yaşlı kalendar Ester Moysevnanın meyitini adiyyatı üzrə təhvil veriblər.